Bax, bu şəkildə dibdən qoyuruq. Qızlar, biraz ara məsafəsi saxlayırıq. İstənilən qədər çiçək hazırlayıb, ara məsafəsi verə-verə düzəldə bilərik. Bu cür lenti biz sıx, baxın, sıx bir şəkildə doluyuruq. Dibdə kobudluq yaranmasın. Baxın, görürsünüz nə qəşəngdir. Mən sıx eləmişəm. Çox vaxt tələbələr bunu eləyəndə qalın qoyur. Biz bunu belə dartırıq ki, bunun hər iki tərəfdən kleylidir bu. Belə daha yaxşı olur. Bu şəkildə ölçülərimizi götürürük. Qurumuş, yapışmış qırıyardır. Sonra biz bunu rəngləyə də bilərik. Ağ güllər də eləyə bilərik. Cəhrai də eləyə bilərik. Nə renk istəsək. Öz tortunuza görə, dekorlarınıza görə. Müəyyən başqa formalarda da eskizlər çıxardıb kəsə bilərsiniz. İndi növbəti sıranı qoyuruq. Növbəti sıranı biz baxırıq. Arada hansı boşluq o aralardan qoyuruq. Bir də çalışmaq lazımdır ki, bütün ləçəklər eyni ölçüdə olsun. Çünki yığanda eyni ölçü olmayanda sıraz belə baxanda bilinir. Görürsünüz, bazıca uzun görünür. İndi hansınız kəsirsiniz, fərqi yoxdur. Bax, görürsünüz, burada mən demişəm ki, qabarıq hissə olsun, amma yanılıb başqa cür eləmişsiniz. Heç nə olmaz, birinci dəfəyə olar. Növbəti dərslərdə düzəldərsiniz. İndi böyük ölçülərdən qoyuruq. Hansı ölçü quruyubsa onu verin mənə. Yenə bunu alt hissədən, bu boşluq olan yerdən qoyuruq ki, boşluq hissədən doldururuq. Harada boşluq yer var, oradan doldururuq. Səmən lent kəs. İndi bu sonda qəşəng gül olacaqdır. Eyni zamanda yarpaq istəyirsinizsə, əgər yarpaq modelində kəsin, o modeldə düzəldin, ətəyindən yarpaq da qoya bilərsiniz.